Pazilet terbiyesi ata anadın başlandı. Kiçik Karl Weder, Germaniye. Şincan Yaşla Ösmürler Neşriyatı terbiden neşir kılıngan. Asiya Muhammed Salih tercim kılgan. Kiriş söz. Talan terbiyenin neticesi. Bu balala terbiyesine ait kitap. Şundakla dünya tarihindeki möcize dep ataşkı münasip bir kitap. Biz şununla işinimiz ki, balalarının dəstləbki tərbiyəsi köngül belədiğən ata anılar və başqa kişilərinin həmmisi bu kitabdın özgeç tuyğu və çoğunqır ilhamı erişələydi. Şu arqılıq insaniyyət üçün texmi münəvər və məşhur kişilərini yetiştirib çıxalaydı. Əgər Karl Weder 19-cu əsrdəki Germaniyinin məşhur talant igisi hesablansa, onun dadısı çoğun Karl Weder şübiyisiz ki, marib şünas. O toğılğan dinkin, başqalar tərbidən toğmı qovmuş dəb qaralğan bu vaxtni yürək qənin sərib qılıb, bütün dünya köz tikkən talantlıq balığı aylandırdı. Bunu dünya tarixidiki möcizə demək bulmaydı. Kiçik Karl Weder 8-9 yeşidila ximiya, fizika, zoologiya və botanika pəllərini pişiq ügünüb boğan. Bolubmu matematiki bilimi bək puxta. Onun üstüge nemis, ingiliz, fransız, italyan, gerek ve latin tillerini bimalal işilteleydiğen bulgan. O 9 yaş kirgende Leipzig Üniversitesi'ne kubul kılıngan. 10 yaşıda Göttingen Üniversitesi'ne kubul kılıngan. Karl Weder 13 yaşıda 3 bulunu hesaplaş namlı kitabını neşir kıldırgan. 14 yaşıda felsefe pelleri doktori unvanı erişken. 16 yaşıda kanun pellerinin doktorluk unvanı erişken. Hem Berlin Üniversitesi'nin kanun pelleri profesörü kılıp tayinlengen. Onun qolğa keltirgan bu natijalarının hammisi dadisi Chong Karl Weternin ko'ngil qo'yib tarbiyalaganligining natijasi. Chong Karl Weter holi atrofidagi Loh deb atalgan kichik kentning oddiy bir basteri bo'lish sifati bilan mundaq o'zgacha va yangicha ma'rif qarshiga ega deb. Balaning o'sib yetilishiga nisbatan eng muhimi talant bo'lmasdan tarbiyadir. Balaning talant egasi yoki odatdagi odam bo'lishi onundaki talantının çoğun kiçikliğe bağlıq bulmasdın, belki toğılğandın tatip, ta ki 5-6 yaş kış bulğan tərbiyyəgi bağlıq. Balılardaki talant həqiqətən pərqliq buludu. Bıraq bu pərqlər haman çəklik buludu. Meningcə, alahidi talantı igi balılal əməz, talantı adət kiçi bulğan balılamı tərbiyyə usul muhabıq bolsula, andın olar qaltıs adəmgi ayna alaydı. Bu, başdın axır, muşundaq marib əqidisi də çıngdurğaşqa, oğlu tuğulğandan başlap onuğu özgeyce ve toğru usulda muhabbet atakılgan. Şunun bilen billi yana, etraplıq ve talepcan terbiye lahiyesinin birini tüzüp çıkıp, terbiyede hoşal keyfiyatını saklaş, tedirici ilgirleş, qat'i devamlaştırış qatarlıq prinsiplarını kullanış arqılıq, tuğma aciz bu vaxtni meşhur talant egisiga aylandırdı. O Karl'nın 14 yaştan burunki terbiye emeliydini Karl Weder'nin terbiyesi namlıq kitap kılıp tüzüp çıkdı. O kitapta Karl'ın özüb yetiliş cereyanını canlıq, incike ve pəzəbivi usulda mübəssəl bayan qıldı. Özünün balı tərbiyiz cereyanda hez qılgallarını ve özgeci tərbiyə usulunu otturğu qoydu. Keyinki kişiler Moş kitabının Harvard Üniversitesi'nde saxlanğan dünyadaki birdən-bir nusqısı arqılıq Chong Karl Weder'nin tərbiyə usulundan paydalandı. Sedis ve Winfield qatarlıq dəsləbki tərbiyə arqılıq yetilgən dünyavi məşhur kişiler dəl müşkil tərbiyə usulunun nəticisi də otdurğa çıxan ülgülük şəxslərdir. Təkidləb qoşuq tegişlik bir nöqtə şü ki, Karl Weder'dən 200 il kiyin Cungod yetişib çıxan Harvard qızı Liu Yeting'nin ata anısı dəl müşk kitabının ilhami və yetəkçiliği aslada qızını közgü körüngən talant igiz qılıb tərbiyyiləb çıxan. Harvard qızı Liu Yeting namlıq kitabda Liu Yeting'nin apısı mündaq yazıdı. Dəsləbki tərbiyənin təşəbbüsçiləri və dəsləbki tərbiyəni ən burun sınaq qılğıcılara məngü təşəkkür bildiriş kerak. Nurğun atallar kitabtik usul boyunca neçə yüzdən cüngoluq talantlıq balalarını yetişdirib çıxdı. Mən Harvard Universitetinin kütüphanasında saxlanğan aş kitabdan tarqalğan marib idisinin qızımnı Harvard Universitetinə başlap girişini oylapma baxmagan idim. Bu həqiqətən sansızlığan cüngoluq atallarının balı tərbiyəsi üçün qımmətli örnək boldu. Kişini çoğunqır oylandırıdığan və hayacanı saldığını şu ki, dadısı məşhur talant igiz qılıb tərbiyyiləb çıxan Karl Weder
oğlu William tolgan dinkin, dadısı Çoğun Karalı'nın dəsləbki tərbiyə nəzriyəsi, tərbiyə usulğa varislik qılıb və onu cari qıldırış bilən billə onu texmi mükəmməlləşdirdi. Bu kitabda kiçik Karl Vetter'nin dadısının tərbiyə usulünü öz əməliyyəti birləşdirib, onu texmi mükəmməlləşdiriş asası da oğlu William'ni tərbiyələş cəriyani və bu cəriyanda hiss qılğanları asaslıq bayan qılınıdıb. Bu kitab quruq nəzriyə, şuarvazlıqnı əməz, ilim pənni, təcrübəni asas qılğanlığı bilən qımmətlikdir. Kiçik Karl Vetter fiziologiya, psixologiya pəllər bilimlər asası da kən təcrübə elib bağan. Şu asasda balılağ nisbətən dəsləbki tərbiyə elib birişinin mühimliqini, dəsləbki tərbiyini qanda qılıb elib biriş, balılağ psixologiyasının alayiligi qatarlıq məsillərini təcrübə əməliyyidi və əməli misallar arqılıq bayan qılğan. Əsər tilinin ammibab, misallarının canlıq, əməli, yəkülərinin logikilik bolışı bilən balı tərbiyisi köngül belədiğən, moşu sahədi izdinvatqan ata anılarının oqub, örnək elişiq ərziydi. Birinci bab, talantının sırı. Hər bir bala talant igisi. Dadamın tərbiyəsi cərəyanında məngü esimdən çıxmaydığan bir iş var. O bolsımı dadam başqalarının məni talant igisi ya ki pəvqiladə ötkür bala dəb qarşıdın bək ənsir etdi. Həm daim məni bundaq oylamaslıqqa agahlandırıb duraddı. Onun deyişcə mən toğma əxli iqtidarı başqalarının eşib çıxıdığan alahidi balı bolmaylı qalmay, əksiçi baldır toğulub qalqallıq səbəbidin çoğun məngəminin tərəqiyyatı oxşaş yaşdiki ballankidin köp asla bolğaşqa kənditdikilər bir məzgil məni dəldoş bala dəb qarğan işgən. Kişilərinin mənin bilim sahəsində qolğa gəltirgən nəticələrimə heyran qalışı bəlkə məş səbəbdən boz kirək. Şunun bilən ulanın mağ bolğan qarşı bütünləy özgürüb, həmməylə məni talant igisi dəb tunub, mən qolğa gəltirgən nəticələrini tamamen adetten taşkırı talantının neticesi deyip karaydıgan boldi. Menin özemgi bolgan toğru tutuşunu tiklişim üçün dadam bek köp küsarıp kıldi. Dadamın keyin mağ dep berişçe, kiçik vaxtımda o meni dostlarımın öyge aparğandı bolsun. Ya ki menin namımını anlap kızıqıp, meni sınap bekşik egen əpendilerin kütüb alğan çağlarıdı bolsun, olağı meni yüz duranı mahtımaslıqını qayt-qayt cekileydiken. Şundaq bolğaşqa, mən balılıq və ösmürlük dövrümdə bək köp maqtaşlarını anlamıqan, başqa balılar bilən bolğan pərqimni mu hes qılmıqan edim. Nurğun illa ötüb dadamın qol yazmalarını rədləvitib, moşunuq münasibətli xatırlən köygəndin gən, dadamın bu cəhətdiki icdihatını andın düşəndim. Dadam mənim mol bilməm səbəbidin təkəbbülüşüb keçişimini xalımıqan. Onun məni tərbiyyələşdiki məqsidi, məni bir kitab xalçı qılıb yetişdirişəməz. Bəlki, ruhi və cismani cəhətdə sağlam, əxlaqlıq həm qabiliyyətlik, kəmtər həm qızğın adam qılıb tərbiyyələb çıxış idi. Mən, dadamın bu arzularını bütünləy reallıq aylandı deyib eyit almayı mən. Əmma mən həqiqətən dadam köz tüpərgən nişan qarab tərəqi qılıvadı mən. Özgeci usulum bilən özəmini mükəmməlləşdirib beruvadı mən. Mənim başqa balalar oxşmaydıqan heç qandaq toğma talantım yox. Bastır, Eyrabisinin sözü boyunca etqanda, hətta bu cəhətdə başqa balılardan səl tüvərək durmən. Mənim keyinki tərəqiyyatım bana bək köp mədiyələrini ata qıldı. 9 yaşımda Leipzig Üniversitesi'ne qobul qılınğınımda, 14 yaş kirmək durub matematikaya ait ilmi maqaləmini elan qılğınımda, həm də pəlsəfə doktoru unvanına erişkinimdə. 16 yaşımda qanunşinaslıq pəlləri doktoru unvanı berilib, Berlin Üniversitesi'nin qanunşinaslıq pəlləri professorluğa təklif qılınğınımda, kişilərinin diqqət mərkəzi, mənim başqalarından eşib düşüdüğən talantım qılı mərkəzləşib qalğan bolub, dadamın intayın ilmi bolğan tərbiyə usulu bolsa, sən qaraydı. Dadamın konu dostu, Bastır Herabis ilgiri mındaq degen idi. Karılın alahidi talantı həqiqətən toğməməz. Onun bugünkidək nəticələrə erişib, bütünləy çoğun Karılın tərbiyəsinin nəticəsi. Kişilər çoğun Karılın tərbiyə usulunu düşünsələ, Karılın nəticələrə heyran qalmaydı. Mən çoğun Karılın tərbiyə usulunu düşünmən. Şun onun axırı da haman çox nəticə qazındığalıqı işəncim kamil. Mən Karl kiçik çağdaki əhvallanımı biləmən. Kişilər eytqan atalmış talant igisi məvcud bolış mümkün. Əmma o Karl eməz. Əgər Karl talant igisi hesablansa, ondaq da ərqandaq bir balını talant igisi deyişki boludu.
Dadam bir adamın iktidarı herkes mi tohumu bulmaydıqanlıqını, əksice keyinki tərbiyyəyi bağlıq işgəlliğini kesip etkan. Dadam yaşayan dəvirdə bunun münasibetlik misallan tepiş, gerçi müşkül bir iş bolsun, amma o mol bilimi və bivasitə sezimiga oxşaparaq getidigan hüküm qılış iktidarıga tayinib, ilim sahəsi tərəfindən neçə on ildən keyin andın ispatlanışqa erişədigan yeni qarashni otturğa qoydu. 1853-cü ili professor Hoist uzaq müddətlik təşviriş və sınaqdan keyin şundaq nəticəyə erişdi ki, həm adamın mini iktidarı opma oxşaş bulub, məyli çoğlar, ya ki balılar bolsun, məyli yavrupalıqlar, asiyalıqlar, ya ki negirlar bolsun, olanın bu cəhətdə heç qandaq pərqi yox. Əgər oxşaşmaslıq bar deyilgən təqdirdimu, bu pəqət devən balı bilən normal adamlar otursun ki, pərqdil ibarət xalas. Adamın minisi yeni doğulgan çağda rol oynayamaydı. Yəni, yeni doğulgan bu vaxtının nursizic, madalarının şəkliqi hüküm qilish, poraq nöpəraş qatarlıq iqtidarları mövcud bulmaydı. Şundaqla, əngiliyilik balılarının mı yeni doğulubla, əngilisçini ravan sözləş iqtidarı bulmaydı. Barlıq taşqi rollar Adem doğulgan dinkin adın iqtidarı özgürüdü. Bir xil halətdən ikinci xil halət ötüşdən ibarət özgürüş, ya ki ayrılış dəl mınının funksiyasıdır. Həmmi Adem'nin mınısının toğumu iqtidarı oxşaş bulundu. Balılarının məktəb kirgən yeşimi oxşaş. Ondaqda başlanğış məktəbini bitküzgəndə, nimüçün bəzi balılar münəvvər ösmür buluduyu, bəzi balılar əxli iqtidar cəhəti arqada qalıdı. Əməliyyətdə bu xil pərq toğulğandan tatib, başlanğış məktəbini bitküzgəyici bolğan məzgil içi də, çoğun mənini çeniqdürüş dərəcəsinin oxşaş bulmağalıqı səbəbdən kilib çıxan. Adətdik adəmlər bilən muvabiqiyyət iqilir otursuz ki, pərqni bütünləy oxşaşmağan tərbiyyə usulü kəltirib çıxan. Bu, ilim pənsasıdaki ortaq qaraş. Əxli iqtidarının yoxur tüvəlligi ersiyyətki bağlıq əməz. Hər bir balının vücuduğa kişini tan qaldırıqdək talant yoşurunğan. Mənin və Professor Hoist'nin tədqiqatı məzgör nöqtini ispatlaşqa yetərlikdir. Professor Hoist bilən o elib barğan sınaq haqqıda fikirləşkinimdə, o həmişə ağız-ağızıqı təymək, mağa munulanı sözləb verirdim. Gərcə, mən mə ilgiri bir balı bolsam mı? Amma şunç kiçik balının qısqılı vaqt içində şunç mürəkkəb grammatik morfologiyasını esi tutub ala alışı mən bək heyran qaldırıdım. Balılar heç qanç bir sərəb qılmayla tərtibsiz, qalaymıqan sözlər içindən yip uç tepib çıxıb, türlük sözlərinin mühim tərkiblərini əsli tutub elib, olanı türk ayırıb çıxıdım. Bəlkim nurğun kişilər bu xil xizmətinin nə qədər qiyinliqi diqqət qılmağan buluşu mümkün. Navadı çoğlanın başında qısqı vaqt içində şünç köp grammatik məzmurların ügəngendisə, olanın mınısı çınqılıb, yerilib gətkidək bulub getişi mümkün idi. Balılarının balılıq dəvrini qobul qılalıydıqan uçurlarının köplüyü Adəmini heyran qaldırıdı. Bıraq kişini təxmə heyran qaldırıqını, ola bu xizmətini nait asalı tamamlaydı.